Qeyri-formal məşğulluq. Bu necə baş verir? Bir çox hallarda vətəndaş işləyir, əmək haqqı alır, lakin onun məşğulluqda iştirakı qeydə alınmır. Bu isə həmin şəxsin gələcək pensiya təminatında, sosial müdafiəsinin təşkilində problemlər yaradan amillərdən birinə çevrilir. Yaxud işçinin əmək hüququnun qorunması təmin edilmir. Bu kimi hallara daha çox bölgələrdə rast gəlinir. Əmək fəaliyyəti yalnız Bakı şəhərində, Sumqayıtda həyata keçirilmir, regionlar da bu işdə yaxından iştirak edirlər və biz istəyərdik ki, əmək münasibətlərinin tənzimlənməsində fəaliyyətin legal şəkildə həyata keçirilməsində bizim müvafiq orqanlarımızla yanaşı, onların yerli qurumları ilə yanaşı icra hakimiyyətlərinin nəzdində fəaliyyət göstərən məşğulluğa kəmək göstərən, yardım göstərən və sizin rəhbəri etdiyiniz komitələr də öz səmərəli işlərini artırsınlar. Yaranan vəziyyət isə hökuməti narahat edir. Xüsusən kənd təsərrüfatı sahəsində çalışanlar sırasında qeyri-formal məşğulluq geniş yayılıb. Bəzi hallarda işçiyə simvolik əmək haqqı sistemi tətbiq edilir. Əlbəttə, Azərbaycanda iqtisadi fəaliyyətin əsas etibarilə və daha çox Bakı şəhərində cəmləndiyi məlumdur və bu bizi ciddi şəkildə narahat edir. Və prezidentin tapşırdığı ondan ibarətdir ki, iqtisadi fəaliyyət ölkənin bütün regionları üzrə bərabər şəkildə yayılsın və beləliklə birincisi Bakı şəhərinə axının qarşısı alınsın, ikincisi isə bu disproporsiya tədricən aradan qaldırılsın. Bundan ötürü görünür ki, bizim atacağımız ciddi adımlardan biri də kənd təsərrüfatı sahəsində sağlamlaşdırıcı tədbirlərin həyata keçirilməsindən ibarət olmalıdır. Lakin qeyri-formal məşğulluğun ləğvi istiqamətində atılan addımlar müəyyən nəticələr verir. Son 7 ildə əmək müqaviləsi bildirişlərinin sayında 45%-dən çox artım olub. 580 mindən çox işçinin əmək fəaliyyəti leqallaşdırılıb. Ölkədə leqal fəaliyyət göstərən işçi sayı 1 milyon 854 min nəfərə çatıb. Fərdi sahibkarların sayında 68% artım olub. Təəssüf ki, bu göstəricilər yalnız maarifləndirici tədbirlər nəticəsində əldə edilməyib. Qeyri-leqal fəaliyyət göstərən işçi heyətini gizlədən sahibkarlıq subyektlərinə qarşı indiyədək 50 milyon manata dək cərimə sanksiyası tətbiq olunub. Əli Rzayev, Emin Əhmədzadə, Röya Qarabağlı, AzTV Xəbər.